Məmmədov Natiq Bəşiroğlu 11 may 1975-ci ildə Zaqatala rayonunun Əli Bayramlı kəndində dünyaya göz açıb. 1990-cı ildə burada kənd orta məktəbinin rus dili bölməsinin 8-ci sinfini bitirdikdən sonra təhsilini Qax rayonundakı 3 saylı texniki peşə məktəbində davam etdirib. O, mexanizator ixtisasına yiyələnir. Bir müddət Dağıstan kolxozunda çalışır. 1993-cü il may ayının 13-də Zaqatala rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağırılır. Bir müddət Bakıdakı hərbi hissələrin birində təlim keçir. Sonra Seyfəlidə döyüşə hazırlıq üçün təlim məşq toplantısında iştirak edir və döyüş bölgələrinə göndərilir. Onun şərəfli döyüş yolu Ağdam, Füzuli, Tərtər bölgələrindən keçir. Yüksək insani xüsusiyyətlərinə görə yoldaşları arasında fərqlənən Natiq verilən bütün tapşırıqları layiqincə yerinə yetirir, lazım gələndə kəşfiyyata da gedirdi. 4 oktyabr 1994-cü ildə xüsusi təyinatlı N saylı hərbi hissənin əskərlərini Gəncə şəhərinə gətirirlər. Bu vaxtlar şəhərdə özbaşınalıq hökm sürürdü. Silahlı dəstə dövlət çevrilişinə cəhd göstərmişdi. Qiyamları yatırtmaq üçün hərbi hissənin əskərləri döyüş hazırlığına gətirilir. Məmmədov Natiq də bu əməliyyatda iştirak edirdi. O vəzifə borcunu yerinə yetirərkən dövlətçiliyimiz yolunda öz canını qurban verir. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 5 oktyabr 1994-cü il tarixli 215 saylı fərmanı ilə Məmmədov Natiq Bəşiroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Zaqatala rayonunun Əli Bayramlı kəndində dəfn edilib. Əli Bayramlı kəndindəki uşaq bağçası onun adını daşıyır.